Hər biz xoş gördük yoldaşlar. Bəli, bu videoda biz izah edəcəyik inzibati cəhd haqqında qanunu. Müsahibə mərhələsində hazırlaşan namizədlərə ən çox verilən suallardan biri də bu qanundur. Eyni zamanda BA proqramına hazırlaşan namizədlərdə bir və ya iki dənə sual buradan düşür. Videonun sonuna qədər izləsəz, ən yaxşı bildiyiniz qanun inzibati cəhd haqqında qanun olacaq. Praktiki cəhətlərin izahına baxacaqsınız. Buna əlavə olaraq kanala abunə olub bu videonu digər yoldaşlarına göndərməyi unutmayın ki, hər kəsin məlumatı olsun. Yaxşı, gəlin baxaq görək bu inzibati cəhd haqqına qanun bizim üçün niyə çətindir? Niyə belə bir qanun var? İnzibati cəhd haqqına qanunun məqsədi nədir deyə sual verirsə, deyəcəm ki, insan hüquq və azadlığının əməl olunmasını təmin etməkdən və bu qanunun aliyyətinə nail olmaqdan ibarətdir. Bu bizim üçün çox vacibdir. Bu qanun mövcud ümumi qaydalar nədir deyə sual verirsə və ya da ki, bu ümumiyyətlə inzibati cəhd haqqına qanunun mövcud ümumi qayda nədir ki, əlbəttə ki, inzibati aktın qəbul olunmasına, dəyişdirilməsinə və ya ləğv edilməsinə dair İnzibati orqanı tərəfindən hüquqi əsasları, prosessorları və fəaliyyətləri özündə cəmləşdirir. Bunları bildikdən sonra bizim üçün vacibdir əsas anlayışlar. Gəlin yazaq. Bunlardan biri inzibati orqandır. Nə? İnzibati orqan. İnzibati orqan nədir? Bax, çox çətin bir tərifini yazıb da orada düzdür. Gəlin bu çətinləri biz asanlaşdıraq. İnzibati, bax, mən bir dənə xasiyyətim var ki, bütün qanunları praktiki cəhətdən izah edirəm. Çünki orada onsuz da yazılan şəkildə özünüz oxuyacaqsınız, düzdürmü? Əsas praktiki izahı baxın, bir dəfə da qanun oxuyandan sonra təmiz beyni otursun. Yoldaşlar, inzibati orqan dedikdə Azərbaycanda fəaliyyət göstərən bütün nazirliklər, komitələr, agentliklər inzibati orqan hesab olunur. Bu hətta özəl universitetlər, bunlar öz inzibati orqan hesab etmək olar. Həmçinin inzibati aktın qəbul etmək sərati verilmiş fiziki və hüquqi şəxsdə inzibati orqan ola bilər. Bundan əlavə olaraq gəlirəm, nə? İnzibati akt. İnzibati akt nədir görən? İnzibati akt deyirəm ki, hər hansı ümum publik hüquq sahəsində aid edilmiş, hər hansı məsələ nizamə salmaq və ya həll etmək məqsədi ilə inzibati orqan tərəfindən qəbul edilmiş qərar, sərəncam və əmir və ya digər növ hakimiyyət tədbiridir. Mənim buna verdiyim bir tərif var. Əgər sənəd təşkilatın daxilində hazırlanırsa, biz ona deyirik, əmir, protokol, qərar. Əgər sənəd təşkilatın çöründə hazırlanırsa, biz ona inzibati əmir, inzibati protokol və ya inzibati akt deyirik. Bunu da saxlayaq. Bundan sonra bizim üçün vacibdir digər əsas anlayışlar. Bunlardan biri diskresiyon səlahiyyətdir. Nədir? Diskresiyon səlahiyyət. Diskresiyon səlahiyyətlər. Əziz müsahibə hazırlaşan namizədlər, bax bu sizin müsahibə suallarınızdır. Əsas vacib maddələr hansılarsa, bu da sizin müsahibə suallarınızdır. Əsas anlayışlar. Test mərhələsində hazırlaşan namizədlər çox diqqətlə məni dinləsinlər. Diskresiyon səlahiyyət dedikdə qanuna uyğun olaraq maraqlı şəxsə, daha doğrusu qanuna uyğun olaraq inzibati orqana və ya vəzifəli şəxsə qanuna uyğun qərardan birini seçmək səlahiyyətinin verilməsinə diskresiyon səlahiyyət deyilir. Yaxşı, bu nə oldu indi? Məsəl üçün, mən bir vəzifəli şəxsəm. Ya iki qanun, iki hadisinin birini seçməliyim, ya tutaram ki, əla adlı şəxsi işə qəbul etməliyəm, ya da ki, filan kəsi işdən azad eləməliyəm. Bu iki dənə qanun birini, mən bu iki səlahiyyətim var. Bu ikisindən birini yerinə yetirməyim, mənim diskresiyon səlahiyyətim olması deməkdir. Buna əlavə olaraq gəlirəm burada, vacib olan digər məsələlər var. Maraqlı şəxs var. Tərifi uzundur. Mən maraqlı şəxsini deyirəm ki, orada yazılı kimi oxuyam. İnzibati orqan deyir ki, sən maraqlı şəxsən. İnzibati kim? Deyir ki, bir gün ərzində 5 dəfə müraciət edir. Müraciətini geri götürür. Təzədən müraciət edir. Müraciətini dəyişdirir. Bu, inzibati orqan tərəfindən maraqlı şəxs hesab olunur. Başa düşürsünüzmü? Bunun soru var. Gəl ərzə. Ərzə nə deyir? Gəlin baxaq. Ərzə. Deyirəm ki, hüquq və azadlığın həyata keçirilməsi məqsədi ilə inzibati orqanı edilən yazılı müraciətə ərzə deyilir. Bunu da saxlayırıq. Bəs inzibati şikayət nədir? Gəlin onu da yazaq. Özüm belə yazıram ki, daha yaxşıda qalsın. İnzibati şikayət. İnzibati şikayət hüquq və azadlığın həyata keçirilməsi üçün maraqlı şəxsin daha yuxarı orqanı etdiyi yazılı müraciətə inzibati şikayət deyilir. Bundan əlavə olaraq artıq mən vacib məqamları öyrəndiyimə görə əsas anlaşlar yavaş-yavaş öyrəndiyimə görə gəlirəm nəyə? Əlverişli inzibati akt, bir də var əlverişsiz inzibati akt. Əlverişli inzibati akt maraqlı şəxsə hüquq verən, onun hüquqlarını təsdiq edən və üzərinə qoyulmuş vəzifələr götürən akta əlverişli inzibati akt deyilir. Misal çəkək, məsəl üçün mən maşınımı vurmuşam başqa bir insanın maşınına. Polis şöbəsi, yəni inzibati orqanı gəlib məni apararlar. Mənə nə tərtib edirlər? Əlverişli inzibati akt. Yəni baxırlar ki, məni günahkar kimi aparmışlar. Sonra görürlər ki, kameraya baxırlar ki, günahkar mən olmamışam. Mənim maşınıma axıdan hansısa bir başqa maşın vurub, onun nəticəsində mən gedib qabaqdakı maşına dəymişəm. Düzdürmü? Mənə hansı akt tərtib olunur? Əlverişli inzibati akt. Yəni mənim üzərimə vəzifələr qoyulmuşdu ki, bunu sən eləmisən. Üzərimə vəzifələr götürüldü. Mənim hüquqlarım məhrum edilmişdi. Hüquqlarım əlimdən alındı. Daha da hüquqlarım təsdiq olundu. Üzərimə bu vəzifələr qoyulmuşdu və vəzifələr götürüldü. Mənə arxadan vuran maşına hansı akt tərtib edildi? Həmin şəxs hansı akt tərtib olundu? Əlverişsiz inzibati akt tərtib olundu. Nə oldu? Əlverişsiz
onun hüquqlarını məhrum elədi, üzərinə vəzifələr qoyuldu. Başa düşürsünüz, onun sürücü vəsiqəsi əlindən aldı, üzərinə vəzifələr qoyuldu. 24 sutka həbs məsələn. Artıq bu mahiyyətini başa düşürüm yavaş-yavaş. Bütün bu proseslərin çərçivəsi bizim polis şöbəsinə getməyimiz, bizə əlverişli və ya əlverişsiz inzibati aktın tərtib olmasa, bu proseslər hamısı inzibati icra çərçivəsində edilən proseslər nəzərdə tutulur. Bu bizim nəyimiz oldu? Əsas anlayışlardır. Bunu biləndən sonra mən bilməliyəm axı, inzibati icraat haqqında qanun kimlərə şamil olunur? Əlbəttə ki, Azərbaycanda fəaliyyət göstərən bütün inzibati orqanlara bu qanun şamil olunur. Şamil olunur cinayət prosesində fəaliyyətinə şamil olunur. Bir də ki, şamil olunur inzibati xətalarda işlər üzrə şamil olunur. Bunu da bildikdən sonra yavaş-yavaş gəlirəm vacib məqamlara. Vacib məqamlardan biri də aidiyyətdir. Aidiyyət nə deməkdir? Çox yazmayacağım ki, vaxtımız yetməsin. Aidiyyət dedikdə inzibati orqan bir müraciət edib. O inzibati orqan baxmalıdır ki, görüm bu sənədə mən özüm baxıram yoxsa yox. Məsəl üçün mən şəxsiyyət vəsiqəmi dəyişdirməyə görə asan xidmətə müraciət etmişəm. Asan xidmət özü müstəqil şəkildə müəyyənləşdirməlidir ki, görüm şəxsiyyət vəsiqəsini mən dəyişdirim yoxsa başqa bir qurum. Deməli bu aidiyyət deyilir. Bundan sonra gəlirəm bir inzibati orqana müraciət etmişəmsə, inzibati orqanda öz növbəsində müraciətini başqa bir inzibati orqana göndərsə 15 gün ərzində həm müraciətə baxılmalıdır. Əgər əlavə yoxlama tələb olunarsa, yazılı müraciət ərzində 15 gündə artırıla bilər. Bir də var ki, subordinasiya. Subordinasiya aşağıdan yuxarıya tabeçilik deməkdir. Bunu da biləndən sonra ən vacib məqamlardan biri hüquq yardımı şərtləridir. Bax, maddə 6 hüquq yardımın şərtləridir. Nə? Hüquqi yardımın şərtləri. Diqqətlə mən dinləyin. Hüquq yardımın 4 dənə şərti var. Bax, hüquq yardımın 1-ci şərti, 2-ci şərti, 3-cü şərti. Dördüncü şərt. Deyir ki, hüquq yardım şərtində tələb olunan sənədlər o digər inzibati orqan sərəncamında olduqda, bir inzibati orqan özü müstəqil şəkildə həyata keçirir. Bu nə deməkdir? Yaxşı, nə olsun ki, orada yazılıb? Bunu biz praktikasını öyrənəcəyik. İnzibati icraat haqqında qanunda hüquq yardım şərtləri ondan ibarətdir ki, məsəl üçün, mən asan xidmətə müraciət etmişəm şəxsiyyət vəsiqəmi dəyişdirməyə dair. Mən şəxsiyyət vəsiqəmi dəyişdirirəm, daha doğrusu soyadımı dəyişdirməyə dair müraciət etmişəm. Fətəlizadə soyadını eləmək istəyirəm, tutam ki, Məmmədov. Və asan xidmətdən bir xahiş edirəm. Deyirəm ki, asan xidmət. Mən öyrənə bilərsən ki, ölkədə nə qədər Məmmədov familiyası insan var. Asan xidmət deyir ki, sən soyadını dəyişdirmək mənlik deyil. Ölkədə nə qədər Məmmədov familiyasında adam var, bunu taparam. Problem yoxdur. Deməli, mən inzibati orqana müraciət etdim, yəni asan xidmətə. Asan xidmətə öz növbəsində Məmmədov familiyasını tapmaq üçün, kimə müraciət edəcək? Statistika komitəsi. Çünki burada statistika komitəsi baxır da bu işə. İndi diqqətlə mənə dinləyin. A, bunu AB kimi işarə edəcək. A, asan xidmətdir. A asan xidmətdir. B nədir? Statistika komitəsi. Aha. A asan xidmətdir, B statistika komitəsidir. İndi asan xidmət öyrənmək istəyir ki, ölkədə nə qədər Məmmədov familiyası var. Bunun üçün statistika komitəsinə müraciət edəcək. Çünki düzdürmü B-yə? A asan xidmət, B statistika komitəsi. Hüquqiyyərim bunu tətbiq edəcəm bura. Hüquq yardım şərtləri. İndi hüquq yardım şərtləri niyə A hansı halda B-yə müraciət edə bilər? Baxın yoldaşlar, A hansı halda B-yə müraciət edə bilər? Məmmədov familiyasını tapa bilmir. Axı asan xidmət bilmir. Deyir, tələb olunan sənədlər B-nin sərəncamında olduqda. Yəni tələb olunan sənədlər digər orqanın sərəncamında olduqda. Bəli, tələb olunan sənədlər, yəni reyestr B-nin sərəncamındadır. Tələb olunan sənədlər digər orqanın olduqda. 2. Müəyyən məsələni özü müstəqil şəkildə müəyyən edə bilmədikdə. Bəli, Məmmədov familiyasını özü müstəqil şəkildə müəyyənləşdirə bilmir axı. Bunun əlində deyil. Aha, mən sənədi özü müstəqil şəkildə həll edə bilmədikdə. Başa düşürükmü? Bundan sonra gəlib deyirəm ki, özü hansısa bir məsələnin həyata keçirmək və ya ki, tələb olunan sənədlər, sübutlar digər inzibati orqanın sərəncamında olduqda. Bəli, sənədlər, sübutlar Məmmədov familiyası Dağbaq Statistika Komitəsinin sərəncamındadır. Başa düşürükmü? Sübutlar və tutalım ki, sənədlər. Birinin sərəncamındadır. Başa düşürükmü? Bundan sonra gəlirəm deyirəm ki, dördüncü də özü müəyyən bir sənədi həll etmək üçün müraciət edir və müraciət etdikdə bu xərc çıxacaq və bu xərc daha çox olduqda bu zaman B-yə müraciət edir. İndi bu nə demək oldu, mən indi sonra sizə izah edəcəm. Bu təkrar deyirəm. Bax, deyirik, hüquq yardım şərtləri, tələb olunan sənədlər digər inzibati orqan sərəncamında olduqda, özü müəyyən bir sənədi həll etmək iqtidarında olmadıqda, bax, bu sənəd demək buymuş. A, özü müstəqil şəkildə həll edə bilmir, Məmmədov familiyası tapmaq üçün buna görə B-yə müraciət edir. Bunu başa düşdükmü? İndi gəlirəm nəyə? Maddə 7-də deyir ki, deməli, inzibati orqan imtina edə bilər. Bax, imtina 4 dənə halda.
4 halda imtina edir. İndi A B-yə müraciət eləmişdi ki, Məmmədov fəmiyyəsi nə qədərdir ölkədə? B deyir ki, mən sana imtina edirəm. B hansı halda imtina edə bilər? Statistika komitəsi asan xidmətə hansı halda imtina edə bilər? 4 dənə halı. Birinci, deyir sənin müraciətin dövlət sirridirsə, bax, dövlət sirri və ya hüquqa ziddirsə. Yox, daha doğrusu sizin deyir sənin müraciətin dövlət sirridir və ya qanunla qorunan sirridirsə. Qanunla qorunan sirrə aiddirsə. Birinci hal. İkinci hal. Deyir sənin müraciətə baxsam öz səlahiyyətlərimi yerinə yetirə bilməyəcəm. Öz səlahiyyətlərini yerinə yetirə bilməyəcəm. Üçüncü hal. Deyir sənin müraciətin hüquqa ziddir. Nədir? Hüquqa ziddir. Dördüncü halda deyir sənin müraciətin bax belə deyir ki, mən səlahiyyətlərimə aid deyil. Sənin müraciətə deyir dövlət sirridir və ya qanunla qorunan digər sirridirsə, sənin müraciətin hüquqa ziddirsə və sən deyir müraciətə baxsan öz səlahiyyətlərimi yerinə yetirə bilməyəcəm. Yəni deyir mənə mane olacaq öz işlərimi yerinə yetirməyə. Nə? Mane olacaq. Mane olacaq. Yəni deyir öz işlərimi yerinə yetirə bilməyəcəm. Çətin idi. Orada yazılanı daha yaxşı praktik cəhətdən qavrayırıqmı? Maddə 5-də deyirdi ki, maddə 5-də. Bax, maddə 6-da daha doğrusu. Hüquq yarım şərtləri bunlar. Bax, bu. A, B-yə müraciət edirdi. Ona görə müraciət edirdi. B, statistika komitəsində imtina eləyir. Deyir ki, asan xidmət, sən Məmmədov fəmiyyəsini tapmaq üçün mən sənə köməklik göstərməyəcəm. Niyə? Bu 4 dənə halda köməklik göstərməyəcəm. Deyir ki, sən müraciətin dövlət sirridir və ya qanunla qorunan sirridirsə, sən müraciətin deyir mən səlahiyyətlərimə aid deyildirsə, sən müraciətin hüquqa ziddirsə, sən müraciətə deyir mən baxsam öz səlahiyyətlərimi yerinə yetirə bilməyəcəm. Deyir ki, mənim öz səlahiyyətlərimi yerinə yetirməyə mane olacaq. Bu halda deyir, nə olur? İmtina edir. Bu yerdə saxlayırıq. Və sonra. Bunu biləndən sonra vacib məqam var. 7.2-də deyir ki, 7.2-də B A-ya 2 halda borclu deyildir. Deyildir. Nə deməkdir bu? Deyir, indi bu 4 dənə halda imtina edir axı. 2 halda da borclu deyildir. Statistika komitəsi asan xidmətə 4 halda imtina edə bilər. 2 halda da deyir ki, mən sənin kömək etməyə borclu deyiləm. Hansı halda borclu deyil? Deyir ki, mən yalnız böyük məsələsinin hüquq yardım göstərirəm. Asan xidməti deyir ki, sən Məmmədov fəmiyyəsini tapmaq üçün mənim üstümə məsələn 500 manatla gəlmişsən. Mən 500 manatla görürəm ki, mən 700 manatla bu işi görürəm. Böyük məsələsinin hüquq yardım göstərirəm deyir mən. Nə? Böyük məsələf hesabına hüquq yardım göstərirəm mən. Sonra qalib deyir ki, ikinci halda boşluq deyirəm ki, başqa inzibati orqan daha az məsələf hesabına və daha sadə üsulla hüquq yardım göstərir. Məsələn, deyir, getdi, əmlakın yanına get. Əmlak bu işə baxır. O, mən 500 manatı görəmsə, o 300 manatı görür. Yəni, bu halda boşluq deyildir. Bunu da saxlayırıq. Və bu zaman A küsür. A küsür bu işdə. A, B-dən küsür. Və B-ni şikayət edir və daha doğrusu, bunu deməzdən əvvəl. Və imtina olunmasına dair və ya baxılmamasına dair B, baxma daxil. Deməli, B A-nın işinə baxmadsa, bu barədə imtina edirsə 3 gün müddətində məlumat verməlidir A-ya. B A-ya baxmırsa 3 gün halda 3 gün müddətində məlumat verməlidir. Bu da A küsür. Asan xidmət küsür. Deyir ki, mən sənə şikayət edəcəm daha yuxarı orqana. B halında statistika komitəsi. Yuxarı orqanı biraz A şikayət edir. Yuxarı orqanı bu işə baxır. Deyir ki, A, B, sən A-nın şikayətinə baxa bilərsən, axı niyə baxmamısan? 5 gün ərzində deyir ki, gec onu təcrübə işinə bax. Başa düşdü yaratı mahiyyətin. Bu da istəyirsiniz bir daha üzərinə gedək. Təkrar deyirəm. Hüquq yarım şərtləri dedikdə A, B-yə müraciət edə bilər 4 dənə halda. Tələb olunan sənədlər onun sərəncamında olmadıqda, hər hansı bir sənəd özü müstəqil şəkildə müəyyənləşdirə bilmədikdə, bəli, Məmmədov fəmiyyəsini tapa bilmir, özü tapa bilmir ki, ölkədə nə qədər Məmmədov fəmiyyəsi var, müəyyənləşdirə bilmir. Bu işə baxır statistika komitəsi, B-yə müraciət edir. 4 dənə halda müraciət elədi. Bir də deyir ki, mən sənin 4 dənə halda imtina eləyə bilərəm. Hansı halda imtina elədi? Deyir ki, sənin müraciətin dövlət sirridir, bu falan, bu hallarda imtina elədi. Düzdürmü? Sonra B deyir ki, A-ya, mən sənə 2 halda da kömək etmək borclu deyiləm. Hansı halda borclu deyiləm? Deyir, mən yalnız böyük məsələ hesabına hüquq yardımı göstərirəm. Və ya qalib deyir ki, mən başqa inzibati orqan daha sadə məsələ hüquq yardımı göstərir. Başa düşürük. Daha sadələşdirmə bizim üçün. Bir də məsələ var. Əgər A, B-yə müraciət edirsə, gəlmə silim, bizim üçün daha sadələşsin. Bir də siz orada rahat. Mən deyirsən, siz qeydlərinizi aparan, əziz müsahibə test mühəndisinə hazırlaşan namizədlər. Sizin üçün, çünki bütün qanunlar bax, böyle sadə və praktik cəhətini izləyəcəm ki, sizin üçün daha rahat yadda qalsın. Bax, A, yəni asan xidmət, B-yə müraciət elədi. B-nin də tutalım ki, Məmmədov fəmiyyəsini B-yə axtardı, araşdırdı, ölkədə nə qədər Məmmədov fəmiyyəsini, gəl hətta onu yazmayı, bir qədər yadda qalsın. Məmmədov fəmiyyəsini tapmaq üçün, Məmmədov haradan gəlib çıxdı, bəlkə bəzilərimiz yada çıxdı. Mən soyadımı dəyişdirmək üçün asan xidmətə müraciət etmişdim, hətta asan xidmətdən xahiş etmişdim ki,
Aslan Kelimet gör. Soyadımı Məmmədov eləmək istəyirəm. Gör ölkədə nə qədər Məmmədov familiyası var. İndi buna görə A. Aslan Kelimet B. İstatistika Komitəsinə müraciət etdi. B. də da bunu razı olduysa mənim bir ora getdi, bura gəl, arxiv fonduna getmək, gəlmək, reyestri açmaq, işləmək və s. pulu çıxdı. Əgər bu pul, B-nin pulu 22 manatlıdırsa və ya 22 manatdan daha çoxdursa A. onun pulunu ödəməlidir. Başa düşürsünüz. A. onun pulunu, Aslan Kelimet İstatistika Komitəsinin pulunu ödəməlidir. Məsəl üçün B. bu şəhərdə 27 manat, 100 manat, 150 manat 22 manatdan çoxdursa A. B-nin pulunu ödəməlidir. 22 manatdan aşağıdırsa ödəməli deyildir. Bu yanda da saxlayırıq. Bu da belə getdi. Bax yoldaşlar, bir çətin imiş. Çətin deyildi ki, bizim üçün çox vacib olan qanunlar bunlar. Bizim üçün çox vacib olan maddələr bunlar. İmtahanlar buradan sual düşür. Belə deyək də, müsahibədə də buradan sual verilir. Bax, əziz müsahibə hazırlaşan namizədlər, bura qədər videoya baxırsa diqqətlə mənə dinləyin. Müsahibədə əsas anlaşlar, inzibati orqan, inzibati akt, diskresiyon səlahiyyət. Bunlar da sual verilir sizə. Əlverişli, əlverişsiz inzibati akt. Bunlardan sizə suallar verilir. Və hüquqi şərtlər hansılardır, imtina hansılardır? Bax, bunun praktikasını başa düşdükmü? Gəlin bizim yerə qalan 8, 9, 10, 11, 12, 13 mənim üçün vacib maddələr deyil ki. Sizin üçün vacib olan maddələr bir də maddə 19-dur. İndi onu sizə izahlayacağam. Nə? Maddə 19 möhtəbəli prezumsiyası. Mən bu qələmlərimi işləmə keçmirəm. Yanı alıb yığmışam, bırak çox görsənsin. Deməli, nə? Möhtəbəllik prezumsiyası. Maddə 19-un möhtəbəli prezumsiyası nə deyir? Mən inzibati orqana müraciət etmişəm. Tutaram ki, Maliyyə Nazirliyinə müraciət etmişəm ki, dövlət büdcəmiz nə qədərdir? Mən bu müraciətimi göstərmişəm şəxsiyyət vəsiqəmi. Tutaram ki, yaşayış yerinə araş, iş yerinə araş və s. bütün müraciətlərimi göstərmişəm. Maliyyə Nazirliyi tərəfindən mən müraciətimə baxılır ki, hər şey öz qaydasındadır, sənəd budur, araş budur və s. Bu zaman mən yox, mənim sənədlərim möhtəbəl hesab olunur. Möhtəbəl nə deməkdir? Dəqiq, düzgün, etibarlı. Başa düşürükmü? İndi bir qurum özü müstəqil şəkildə müəyyənləşdirməlidir ki, ona edilən müraciət möhtəbədir yoxsa yox. İndi Maliyyə Nazirliyi düşünəcək ki, görəm bu müraciətə mən baxıram yoxsa yox. Görəm bu sənəd falan kəs mənə müraciət edib ki, dövlət büdcəsi nə qədərdir. Özü müstəqil şəkildə müəyyənləşdirməlidir ki, görəm bu sənədlər mənə müraciət edib ki, buna görə. Görəm bu sənəd doğrudur, düzgündür yoxsa yox. Bu möhtəbə deməkdir. Yəni möhtəbə nə deməkdir? Dəqiq, düzgün, etibarlı. Mənim sənədlərimdə hər şey qaydasındadırsa, inzibati orqan tərəfindən mənim müraciətim möhtəbəli hesab olunmalıdır. Bunu da saxlayırıq. Bundan sonra bərabərlik prinsipi gəlir. Bərabərlik prinsipində bəzi insanlar bunu qarışdırır, ona görə indi onu sizə izah edəcəm. Ola bilsin ki, gəl əvvəldən, gəl axırdan izah edirəm. Bu möhtəbəli prinsipimiz bizim üçün vacib idi. Bərabərlik prinsipini sizə izah edəcəm. Bax, nə? Bərabərlik prinsipi. Bərabərlik prinsipində nə diqqət edirik? Deyir ki, burada iki tane vacib məqam var. Birinci vacib məqam. İkinci vacib məqam. Birinci vacib məqam nədir? Deyirəm ki, inzibati orqan tərəfindən eyni mühüm faktiki hallara dair müxtəlif şirə üzrə müxtəlif qərarların qəbul olması qadağandır. Bax, buna biz necə yada saxlayın? Bunu E, M, M kimi yada saxlayın. Əziz test və müsahibəsində hazırlaşan namizədlər. Bərabərlik prinsipində deyir ki, eyni müxtəlif şirələrə dair, eyni faktiki hallara dair, eyni faktiki hallara dair müxtəlif iş rəzədər, müxtəlif qərarların qəbul olması qadağandır. Bu nə deməkdir? Məsələn, eyni iş, tutalım ki, şəxsiyyət vəsiqəsi, asan xidmət şəxsiyyət vəsiqəsinin dəyişdirilməsi. Bunu 5 rüsumu tutalım ki, 5 manatda şəxsiyyət vəsiqəsinin dəyişdirilməsi. Bunu niyə müxtəlif iş rəzədər, müxtəlif qərarlar qəbul etsin? Tutalım ki, asan xidmət imişlidir, Ağcabədidir, Goranboydur. O təşkilatlarda hər rüsum 6-7 manat olmayacaq ki, eyni isə müxtəlif iş rəzədər, müxtəlif qərarların qəbul olunmaz. Başa düşürsünüz, birində 7 manat, birində 10 manat yox. Hamısında eyni mühüm, yəni şəxsiyyət vəsiqəsini dəyişdirməsi eyni mühümdür. Faktikalara da, müxtəlif faktikalara da müxtəlif qərarın qəbul olması qadağandır. Sonra gələn nəyə? Bundan sonra deyirəm ki, deməli eyni mühüm faktikalara da müxtəlif işlərə müxtəlif qərarın qəbul olması qadağandır. Sonra deyirəm ki, var burada fərqli mühüm fimi. Fərqli mühüm faktikalara dair müxtəlif işlərə dair eyni cürdən qərarın qəbul olması qadağandır. Təkrar deyirəm. Fərqli mühüm faktiki hallara dair müxtəlif işlərə dair eyni cür qərarın qəbul olması qadağandır. Bunun adına FİME deyirik. Məsəl üçün, fərqli. Fərqlidə tutalım ki, biri şəxsiyyət vəsiqəsidir, asan xidmət, biri şəxsiyyət vəsiqəsinin dəyişdirilməsidir, biri sürücülük vəsiqəsinin verilməsidir. Sürücülük vəsiqəsinin rüsumu tutalım ki, 10 manatdır, şəxsiyyət vəsiqəsinin rüsumu da 5 manatdır. Bu şəxsiyyət, deyir ki, fərqli də şəxsiyyət vəsiqəsi və sürücülük vəsiqəsi. Fərqli işlərə dair. Müxtəlif qərarlar eyni cür qərarların qəbul olması qadağandır. Bəli, şəxsiyyət vəsiqəsinin rüsumu 5 manatdır. Sürücülük vəsiqəsinin rüsumu 5 manat olması deyil ki,
Müxtəlif işlərə dair, müxtəlif işlərə dair eyni cür qərarların qəbul olması qadağandır. Bəli, eyni cür olmadı ki, bir 5-ci bir 10-dur. Başa düşdü yatıb bərabərlik prinsipini. Çətin deyilmiş ki, gəlin görək neçə dəqiqədir biz buradayıq. 20 dəqiqədir ki, artıq biz izbati cəhət haqqında qanunu yox elədik. Bizim üçün çətin deyilmiş ki, gəlin sürətli şəkildə yazmayaq ki, vaxtımız getməsin. Bir daha üzərindən gedək. Yoldaşlar, izbati cəhət haqqında qanunda əziz müsahibəyə hazırlaşan namizədlər bizim üçün çox vacibdir nə əsas anlayışlar. İzbati orqan nədir? Azərbaycanda fəaliyyət göstərən bütün qurumlar, agentliklər, nazirliklər, yerli üzrə idarə orqanları izbati orqanlardır. İzbati akt nədir? Ümumi publik hüquq sahəsinə aid edilmiş müəyyən məsələni nizama salmaq və həll etmək məqsədi ilə hər hansı növ hakimiyyət tədbiri, ya qərardır, ya əmrdir və digər növ hakimiyyət tədbirinə deyilir. Diskresiyon səlahiyyət qanuna uyğun olaraq izbati orqana və ya vəzifəli şəxsə qanuna uyğun qərarların birini seçmək səlahiyyətinin verilməsi deməkdir. Əlverişli inzibati akt maraqlı şəxsə hüquq verən, onun hüquqlarını təsdiq edən və üzərinə vəzifələri götürən akta deyilir. Əlverişsiz inzibati akt maraqlı şəxsə hüquqlarını məhrum edir, onun üzərinə vəzifələr qoyur. Buna əlverişsiz inzibati akt deyilir. Maraqlı şəxs kimdir? Maraqlı şəxs inzibati orqana 5 dəfə müraciət edir, müraciətin yeri götürür, müraciəti dəyişdirir. Bu, maraqlı şəxs hesab olunur. Bundan sonra inzibati icraat. Bu, inzibati icraat mən bayaq misal çəkdim, maşın söhbəti. Bu maşın söhbətində bu proseslərin hamısı izbati icraat deyirlər. Ərzə, hüquq və azadlığın həyata keçirilməsi üçün izbati orqanına edilən yazılı müraciətdir. İzbati şikayət isə o da yazılı müraciətdir. Lakin maraqlı şəxsin hüquq və azadlığın maraqlı şəxsin izbati aktının qəbul olmasından, dəyişdirilməsindən daha yuxarı orqana edilən müraciətə izbati şikayət deyilir. Məsəl üçün A adlı bir izbati orqanıdır. Bax, izbati şikayət nə olduğunu sizə izah edirəm. Bax, A adlı bir izbati orqanıdır. A adlı bir izbati orqanı bir dənə akt qəbul edib. Maraqlı şəxs də bu inzibati orqanı, bu inzibati orqanı daha yuxarı orqanın şikayət etməsində inzibati şikayət deyilir. Yazılı müraciətdir bu. Bunu da saxladığımı çətin deyilmiş ki bizim üçün. Bu qanun kimlərə şamil olunmadı? Bu qanun cinayət fəaliyyəti üzrə, cinayət prosessual fəaliyyətə və eyni zamanda digərlərinə şamil olunmur. Bunu adiyyət. İnzibati orqanı müraciət etdik. İnzibati orqanı özü müstəqil şəkildə müəyyənləşdirməlidir ki, bu müraciət mən baxıram, yoxsa yox. Bunu adiyyət deyilir. Qarşılıqlı hüquq yarı nə deməkdir? Qarşı bir inzibati orqanı, digər inzibati orqanı müraciət edir. Mən AB dedimi, bəyək. AB qarşı hüquq yarım deməkdir. 15 gün ərzində baxa bilər, əlavə artıla bilərsə, yazılı şəkildə 15 gün artıla bilər. Əziz test məhsəsində hazırlaşan namizədlər. Bundan sonra hüquq yarım şərtləri. Başa düşdük, çətin deyil hüquq yarım şərtləri. 4 dənə halda müraciət edə bilər AB-yə, Məmmədov familiyası tapmaq üçün. B də öz növbəsində 4 dənə halda imtina edə bilər. Aha, B də ki, mən Məmmədov familiyası tapmaq üçün imtina edirəm. 2 halda da boşluq deyildir. Və boşluq bu kömək etmirsə, bu barədə də 3 gün müddətində A-ya məlumat verildi. A-da küsürdü, incirdi, B-ni şikayət edir daha yuxarı orqanına. Daha yuxarı orqanında 5 gün ərzində bu işə baxır, deyir ki, ay B, sən niyə edirsən? A-nın işinə baxa bilərsən axı. Aha. Sonra A B-yə müraciət edirsə, B də gecə gündüz əziyyət çəkib, gözün ağrı şişib, bu işi həll edirsə, 22 manatdan çox xərci çıxırsa, A B-nin pulunu ödəməlidir. Aha. Çətin deyildi ki, yerdə qanunlar var, bəlkə yoldaşlar, prinsiplərdə çox nazı ehtiva etmək prinsipi, etimat hüququnun qorunması prinsipi, bərabərlik prinsipidir. Bunu oxuyun, məlumatınız olsun. Bizim üçün çox vacib maddələr deyil. Vacib maddələr, qarşı maddələr, bax, bunlardır ki, bunu sizdə baxdınız. İnanıram ki, bu videodan sonra artıq sizə bəzi məqamlar, qaranlıq qalan məqamlar çox rahat başa düşdünüz və inanıram ki, artıq sizin üçün konkret məsələlər beyninizdə oldu ki, bax, bu sənə demək buyurmuş. Yaxşı ki, bunu bu formada izah edən oldu. Yoldaşlar, ola bilər ki, izah edərkən bəzi sözlər, tamam ki, səhv, diskresiyon və nə mənada, tələffüz edərkən və yaxud da ki, hansısa bir sözü səhv deyə bilərəm. Bunu yəqin ki, üzr hesab edəcəksiniz. Artıq bu 20-25 dəqiqədir video gedir. Əlbəttə ki, mənim sözü səhv ola bilər. Yoldaşlar, bu videonu maksimum dərəcədə bəyənək, bütün hər kəsindən paylaşaq ki, izbati cəhət haqqında qanun izahı buyurmuş. Belə bir izah heç arada yoxdur. Digər korrupsiyada, dövlət qulluğu haqqında qanundur, etikdir, bulan izahını istəyirsinizsə kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşəndək.